Salam, necəsən ay göz? Ne nə edirsən? Nə var, nə yoxdur? Sağ ol, ay nübibacı, yaxşıyam, şükür. Siz necəsiniz? Nə var, nə yox? Nə edirsiniz? Azərsən, mənəm də. Bundan əlləşirəm. Çap oyna, çapb yana. Eee, hə, məktəbə göndər bunları, yeməyini vercinə, etban çayını vercinə, onu yola sabunu hə. Zülüm çəkməyə gəlmişəm, ərə gəlmişəm, heç bilmirəm. Hə, Allah qor. Hə, narahat olma, nüsha abbacı, yaxşı olar inşallah. Hə, uşaqlar necələr? Nəhosta gərib bunlar, həm sərə, necə cətlər, necə sən neyin. Bir damcı mən də baxım da. Hmm, yaxşıdı, onlardı, hə, uşaqlar da yaxşıdır, şükür onlardır. Hənin nəsə oturublar. Həsa ailə də öyrəsən də, qızım, onun kimi ailə saxlamaq nədirsə, ona bilmirsən. Hə? Onun gələrək kayfındır, ağzın isti yerdədir, belə pis çıxmasın. Bacı söhbət eləyirəm səninlə. Ə, maşallah görəsən sifətiniz zətfə yaxşıdır, maşallah, oturuşub zətfətiniz. Mənə bax, buxağım da. Ərə gedən sonra belə olur, ə. Hə, Ələlə qoyacam qalmırsan, biləsən bunu. Hə. <laughs> hə, inşallah Ana, diye, da görək də. Hı. Amma səndə buxağın yoxdur əslində. Yəni onda buxağı var əslində, daha doğrusu. Posta görsə necə tutub telefon, sən necə tutmusan. Həmişə belə tutursan telefonu, heçimiz daha bilmirsiniz görüntü. Mən nə deyirəm, düzünü deyirəm. Adın da düzdür, yə. Tepidir yat edirəm mən. Aydındır o can, nə deyir? Gəyərəm idim amma. Düşpəranın altını yandır, gəyirəm. Gördüm am, onun da buxağı var gördün? Hmm, Afər istiya bu dəyə. Qızım sən bir də telefon aşağı tutma mənə kimi telefonumu də belə tut. <laughs> Necə belə? Ay qızım görsə sənin də biraz buxağın var. Eybi hə? yox, ey qızım, sən, sən mənə birdə kim bilir başqa. O, mən də sənin anonu aramızda qalacaq. Həm əslində nə yalan deyim, bayaqda mənim də əlim marklıdır. Elə belə ən rahatıdır. Eşdi səni, o şabacı məlahət də boşandı də hərindən. Ba, qızılını ala bildimmi ki? A, məlahət də ki qızıl hayındır. Öz qızıl qalar onlarda. Satıb sorbamamısan məlahət. Eh, o da bir ciciyə elə. Hə, nə olur ciciyindən olur. İrə olsun qızım var, mənim də ay Allah özün kömək ol. Mən danışamək keç keç. Ah, hə, hə, valla məndə dözməz simayın şa babaçı. İcidi gəlirdi evə, Allah haqqı. Amma belə baxanda məlahət şükür eləsi, valla icid gəlirdi. Eləsi var idi, icir hiç evə gəlmirdi. Bu, belə evin yolunu tapıb böyük şey idi. <laughs> Yo, düz danışmır, sən şa babaçı. Bu əl qaldırmaq istəyib buna, məlahə tutub bur baynını başa düşdürdü necə? Az sonra mənə danışladı necə olub da? Bu bunu fikrimi söhbətdə fikir verməyə, məlahətin değinməyinə əl atıb yuxarıdan stəkanı götürsün. Bu də bilirik ki, bunu ər qaldırmaq istiyi, vurub yerini. Məncə bu kişi məlahətdən boşa. Ay sən də başın nəyə lazımdır danışırığı on haqqında. Ay sən də baş qoşma. Hər şey danışıl Allah haqqı zod nəyimiz lazımdır?